ehtiyatlı olun. Siz salih iş görəndə bunu insanların önündə onlara göstərmək üçün etməyin. Yoxsa göylərdə olan atanızdan mükafat almazsınız. Ona görə də sədəqə verdiyin zaman önündə şeypur səsi ilə car çəkmə. Çünki ikiyüzlülər, adamlar onları izzətləndirsin deyə sinagoglarda və küçələrdə belə eləyir. Sizə doğrusunu deyirəm, onlar mükafatlarını alıblar. Amma sən sədəqə verdiyin zaman sol əlin, sağ əlinin nə etdiyini bilməsin. Belə ki, verdiyin sədəqə gizli qalsın. Gizlində olanı görən atan səni mükafatlandıracaq. Dua etdiyiniz zamanda ikiyüzlülər kimi olmayın. Çünki belələri adamlar onları görsün deyə sinagoglarda və küçə tinlərində durub dua etməyi sevirlər. Sizə doğrusunu deyirəm. Onlar mükafatlarını alıblar. Amma sən dua etdiyin zaman öz otağına gir və qapını örtüb gizlində olan atana dua et. Gizlində olanı görən atan səni mükafatlandıracaq. Dua edəndə bütpərəslər kimi boşboğazlıq eləməyin. Çünki onlar düşünür ki, çox söz söyləməklə eşidiləcəklər. Siz onlara bənzəməyin. Çünki atanız nələrə ehtiyacınız olduğunu siz ondan diləməzdən əvvəl bilir. Buna görə siz belə dua edin. Göylərdə olan atamız, adın müqəddəs tutulsun, padişahlığın gəlsin, göydə olduğu kimi yerdə də sənin iradən olsun. Gündəlik çörəyimizi bizə bugün ver. Bizə borclu olanları bağışladığımız kimi, bizim borclarımızı da bağışla. Bizi sınağa çəkmə, lakin bizi şərdən xilas et. Çünki padişahlıq, qüdrət və izzət əbədi olaraq sənindir. Amin. Əgər başqa insanların təqsirlərini bağışlasanız, səmavi atanız da sizi bağışlayar. Amma siz başqa insanları bağışlamasanız, atanız da sizin təqsirlərinizi bağışlamaz. Oruç tutduğunuz zaman ikiyüzlülər kimi qaşqabaqlı gəzməyin. Onlar oruç tutduqlarını insanlara göstərmək üçün üzlərini tutqun hala salırlar. Sizə doğrusunu deyirəm, onlar mükafatlarını alıblar. Amma sən oruç tutanda başına yağ çək və üzünü yu. Belə ki, insanlara deyil, gizlində olan atana oruclu görünəsən. Gizlində olanı görən atan səni mükafatlandıracaq. Yer üzündə özünüzə xəzinələr yığmayın. Orada güvə və pas onları məhv edər. Ya da oğrular girib oğurlayar. Bunun yerinə özünüzə göydə xəzinələr yığın. Orada nə güvə, nə pas onları məhv edər, nə də oğrular girib oğurlayar. Çünki xəzinən haradadırsa, ürəyin də orada olacaq. Bədənin çırağı gözdür. Əgər gözün sağlam olarsa, bütün bədənin də nurlu olacaq. Yox, əgər gözün zəif görərsə, bütün bədənin qaranlıq olacaq. Əgər səndəki nur qaranlıqdırsa, zülmət nə qədər böyükdür.